qonağımız Şərqqərb Nəşriyyatının direktoru Seyul xanım İsmailovadır. Seyul xanım, hoş gəlmisiniz. Biz nəşriyyatın fəaliyyəti haqqında danışırıq. Bu bir silsilə, deməli, müsahibələrə başlayırıq və əsasən kitab nəşriyyatı, onun problemləri və s. bu istiqamətdə söhbətlər eləyəcəyik. Seyul xanım, əvvəlcə bu nəşriyyat haqqında bir balaca məlumat verməyinizi istəyərdik. Düzdür, biz kitablarınızı alırıq, baxırıq, bilirik ki, siz nəşr eləmişsiniz. Özü nəfis şəkildə tərif olmasın. Nəşr eləmişsiniz. Tərif də ola bilər. Amma tənqid də olacaq. Ümumiyyətlə, nəşriyyatın bir tarixi haqda. Mənim bildiyimə görə bir 20 ilə yaxın bunun bir tarixi var. 20 ildən artıq çoxdur. Şərqqərb ümumiyyətcə 1986-cı ildən fəaliyyət göstərir və həmişə Azərbaycanda və regionda ən böyük nəşriyyatlardan biri olub. Üzr istəyirəm, 86-cı ildən? 86-cı ildən, amma tək nəşriyyat kimi yox, o böyük bir mətbə və nəzində nəşriyyat olaraq fəaliyyətə başlayıb. Sırf Şərqqərb nəşriyyatı, yəni böyük bir kollektiv kimi, ayrıcə bir nəşriyyat kimi həmən yenə mətbəənin nəzində artıq 2011-ci ildən fəaliyyət göstərir. Əvvəlcə ayrıcə bir nəşriyyat deyildi, yəni ümumiyyətcə, bölünmə yox idi. Hamısı bir şirkətin daxilində fəaliyyət göstərirdi. Nəşriyyat da orada vardı, nəşriyyat işçiləri də, mətbə işçiləri də, istehsalat, hamısı qarışıq idi. 86-da özür istəyirəm, nə idi adı onda? Orada da, Şərqqərb olaraq, ondan da öncə, lap əvvəllərdə o Krasni Vostok olaraq fəaliyyət. Qızıl Şərq nəşriyyatı. Bəli. Elə bir şey olub, o lap qədim tarixdir, amma Şərqqərb olaraq 86-cı ildən fəaliyyət göstərib. Sırf 2011-ci ildən isə nəşriyyat departamenti yaranıb və yüksək səviyyəli mütəxəssislər yığılaraq hal-hazır ki, indiki bu nəşriyyat əmələ gəlib və mən tam əminliklə deyə bilərəm ki, Şərqqərb nəşriyyatı çox gözəl mütəxəssislərlə bir yerdə gözəl, nəfis tərtibatda kitablar nəşr eləyir. Çox savadlı kadrlarımız var və bu kollektivi yığmaq elə də asan başa gəlməyib. Yer gəlmişə soruşmaq istəyirəm. Tiraj, kitablar hansı tirajla çap olunur? Adətən tirajlar necə müəyyənləşir? Tirajı adətən sifarişçi müəyyənləşdirir. Biz yalnız sifarişçilərlə işləyirik. Bizim hər cür sifarişçilərimiz var və yenə əvvəlcə qeyd elədiyim kimi biz işimizə həddindən artıq ciddi yanaşdığımız üçün bizdə ümumiyyətcə səhvlərə və s. yol verilməzdi. Çünki əvvəllər ümumiyyətcə, kitablar çox oxunan zaman, 70-ci illərdə, 80-ci illərdə və ondan daha öncə, insanlar kitab oxuduqca savadını artırırdı. Nəyə görə? Çünki oxuduqca, bir sözü bir neçə dəfə oxuduqca, şuur altı o sözün düzgün yazılışı, düzgün ifadə olunması, cümlənin düzgün qurulması, bu şuur altı insanlarda qalırdı. Ona görə də savadlı insanların sayı daha çox idi. İndi bir balaca düzdür, əvvəlkinə nisbətən oxucuların sayı azalıb, amma yenə də mən deyə bilərəm ki, cavanlar əməlli başlı kitabı oxuyurlar, biz bunun şahidi oluruq, çünki bizə çoxlu müraciətlər olunur, biz sərgilərdə iştirak edirik, yarmarkalarda iştirak edirik və çox böyük sorğular var, yəni hansısa konkret bir əsərlər, hansısa bir yazıçılar haqqında çox böyük yəni, sual yaranır ki, bu kitabları harda eləmək olar, əldə eləmək olar, nəcər oxumaq olar və s. Deməli, insanların tələbatı var buna. Ümumiyyətlə, nəşriyyat olaraq siz bir monitorinq aparsınız mı? Məlum ifadə ilə bu dəqiqə tez-tez işlənir. Bir yoxlayasınız ki, kitablarınız necə alınır, münasibət necədir və s. Belə bir mexanizm var mı? Bizim, qeyd edeyim ki, bizim həmi saytımız var Şərqqərbin, həmi Instagram səhifəmiz var, həmi Facebook səhifəmiz var. Yəni ki, biz sosial şəbəkələrdən istifadə edirik. Ona görə ki, indi hamı ən çox informasiyanı oradan topluyor. Və çox bizə rəylər yazılır. Düzdür, indi hamısı bunlar müsbət olmur. Görürsünüz ki, hərdən bir elə bir suallar verilir ki, nəyə görə burada belə yazılıb,
olmalıdır başqa cür və s. Bunun dizaynı biraz başqa cür olsaydı daha yaxşı olardı. İnsanlar öz münasibətini bildirir. Ona görə də biz müəyyənləşdiririk ki, əməlli başlı yəni oxunur bu kitablar. Amma ən çox oxunan ən böyük tirajı deməlisiniz. Ən böyük tirajlar mən sizə deyim ki, bu yalnız dərsliklərdir. Aha. Onların tirajı təbii ki 100 mindən artıq olur. Ümumiyyətlə çap əsərlərinin çap məhsullarının seçilməsində hansı prinsiplə hərəkət edirsiniz? Yəni nə dərəcədə bədii ədəbiyyat, nə dərəcədə nə bilim elm ədəbiyyat, hüquq ədəbiyyat və s. yoxsa bu ancaq sifarişçidən asılıdır? Bu məsələ necə tənzimlənir? O sifarişçidən asılıdır təbii ki, amma biz bu prezidentin sərəncamı olmuşdu 2004-cü ildə Latın əlifbasına keçməklə əlaqəli 2004-cü ildə biz bir xeyli əsərləri Latın əlifbasına keçirdik və orada tərcümələr də var, klassik ədəbiyyat var, müasirlər var. Bu işdə yəni ki, xeyli iş görülür. Əsasən amma bizdə sifarişçilərdən asılıdır kitabların sifarişi. Amma bizdə təbii ki, ekspertlər var və gələn məlumatı öncədən biz ekspertiza edirik. Çünki biz öz adımıza yəni hörmətlə yanaşırıq və nə gəldi onu çap eləmirik. Bunu da deyim sizə. Mən də onu deyim ki, bizim deməli bir silsilə müsahibə elədik. Deməli ədəbiyyatşünaslarından birbaşa kitabla bədii ədəbiyyatla təbii ki, məşğul olan mütəxəssislərlə söhbət elədik. Onlar məsələn onlardan biri dedi ki, doğrudan da Azərbaycan nəşriyyatı içərisində brend olmağa çalışan nəşriyyatlar ya yoxdur ya da azdır. Yəni elə nə gəldi çap eləmək prinsipi bir çox nəşriyyatlarda nəşriyyatın əsas işi olur ki, çap eləyim və pul qazanım da. Yəni başa düşür ki, o istiqamətdə başlayır. Amma elə nəşriyyat ola bilər ki, o brend olaraq fəaliyyət göstərsin. Bu mənada mən onu seçmə düşündüm ki, necə seçirsiniz? Yəni bu belə bir sual var əlbəttə. Yenə deyirəm ki, bilirsiniz, hərdən olur. Məsəl üçün, bizə elə bir nəfər gəlmişdi ki, hansısa bir şeirlər yazıb və ona əgər şeir demək olarsa və ora bir neçə cür, yəni, hardan gəldi şəkillər qoyub və deyir ki, mən bu kitabı çap eləmək istəyirəm. Sizə nə dəxli var? Mən pul ödəyirəm və s. Amma biz qeyd elədiyiniz kimi, brend olaraq, biz artıq bir brendik və mən onu tam əminliklə deyə bilərəm ki, Şərq-Qərb bir brend. Yəni, hər bir kitabı açanda orada səhvlər də var. Biz birsiz birini qoyub birinə keçirəm. Evet, mütəxəssis olaraq, yəni artıq bizdə belə bir özümüzdən asılı olmayan belə bir cəhət var ki, əlimizə hansısa bir yazını götürsək, kitabı götürsək, hətta mən sizə deyim ki, reklamlar oxuyanda, hansısa bir televiziyada bir diktorun danışığına qulaq asanda orada istər-istəməz səhvlər tuturuq ki, bu belə olmaz, bunu səhv dedi və yaxud bu yazı düzgündür və s. Təbii ki, bu illərlə əmələ gələn bir cəhətdir və mən düşünürəm ki, əslində o düzgündür, belə də olmalıdır. Və elə bir kitabı götürüb öz adımızdan çap eləmək bizə necə deyim ki, brendimizin adını ləkə kimi gəlir. Ona görə elə bir şeylərdən çalışırıq ki, kənar olaq. Özünüz də qeyd edirsiniz, biz də bilirik ki, oğlularımız da, tamşıçılarımız da bilir ki, siz o silsilə, deməli, prezidentin sərəncamı ilə çap olunan əsərləri çap eləmişsiniz. Sərəncamı ilə olan əsərləri çap eləmişsiniz. Bu silsilə, ümumiyyətlə, mən bir oxucu olaraq, bir necə deyirlər, hər halda kitabla maralanan insan olaraq o silsilələri xoşlayaram. Bu belə bir silsilənin yeni silsilələr nəzərdə tutursunuzmu? Hansı silsilələr ola bilər? Biz nəzərdə tuturuq təbii ki, çünki Azərbaycan ədəbiyyatı həddindən artıq çox zəngindir və elə bir əsərlər var ki, onlar indiyənə kimi çap olunmayıb və yaxud çap olunub yalnız rus dilində və yaxud fars dilində və onların hamısının tərcüməsini eləmək və yenidən oxuculara təqdim eləmək bizim üçün təbii ki, çox xoş olardı və böyük bir layihə olardı. Amma yenə də deyirəm, hal-hazırda indi işimiz çoxdur və biz bu layihələri hazırlayırıq, təklif edirik, uşaq ədəbiyyatından əlaqəli, dediyim kimi, yəni Azərbaycanın elə bir yaddan çıxan şairləri, yazıları, nə bilim, yazarları var ki, onları mütləq yenidən üzə çıxarıb və təqdim eləmək lazımdır.
Bize de müraciətlər də olunur. Bilirlər ki, Şərq-Qərb, yəni belə bir layihələr işləyir. Ona görə bir də görürsünüz ki, yaşlı bir adamdır, tarixçidir və yaxud filoloqdur. Gəlir, deyir ki, bax, belə bir əsər var, bunu mən istəyərdim ki, yenidən tərcüm. Biz onların hamısının qeydiyyatını aparırıq özümüz çünki. Nə vaxtsa, təbii ki, planlaşdırırıq ki, bunlar mütləq çap olunmalıdır. Və oxucuya çatdırılmalıdır. Seyil xanım, kitablar bahadım Azərbaycanda. Bu fikir tez-tez səsləndirilir. Yox, mən deyərdim ki, Azərbaycanda kitablar baha deyil. Tam alıcı qabiliyyəti olan adamlar üçün nəzərdə tutulub. Çünki dediyim kimi, öncədən biz hər il bir neçə xarici ölkələrdə, kitab yarmarkalarında, sərgilərdə iştirak edirik və bizim kitablar orada çox böyük marağa səbəb olur. Mən orada kitabların qiymətinə baxıram. Yəni, bizdə kitablar çox ucuzdur. Kitabların tərtibatı, bəzən olub ki, zaman-zaman bir kitab tutalım, hansısa bir nəşriyyatın kitabı içərisindən vərəqləri qopmuşsun, nə bilim, üzü nazik olsun və s. Bax, bu məsələ nə yerdədir sizin nəşriyyatda? Ümumiyyətlə, Azərbaycan kitab istehsalında bu məsələyə. Poliqrafı, yəni kitabın bir var mənəvi mətni keyfiyyəti, bir də onun poliqrafı keyfiyyəti. Poliqrafı gibi kitab ümumiyyətcə elə bir məhsuldur ki, poliqrafik və nəşr işləri bir-birini tamamlamalıdır. Yəni, ayrıca nəşr elədiyin bir şeyi sən nə qədər ona əziyyət çəksən də, onun çapı bərbatdırsa, o kitabın qiyməti olmur. Çünki İnsan birinci əlinə götürəndə onu hiss edir. O kitabın kağızını, dizaynını, adicə şrifti, yəni bunların hamısına önəm vermək lazımdır. Təbii ki, biz nəşriyyat olaraq onların hamısına çox dəqiq və ciddi yanaşırıq. Hərdən görürsünüz ki, bir sifarişçi deyir ki, yox, mən istəyirəm ki, burası belə olsun, burası belə. Biz onu çalışırıq, yönəldək öz bildiyimiz kimi. Çünki kitabın məzmunundan asılı olaraq onun üz qabığı olmalıdır. Məzmundan asılı olaraq onun formatı olmalıdır, onun illüstrasiyaları olmalıdır. Biz buna görə həmişə xarici və dünya kitablarına, nəşriyyatlarına müraciət edirik, onlarla sıx əlaqədəyik, yeniliklərin hamısını öyrənirik, baxırıq ki, necə olmalıdır. Ümumiyyətcə, kitabın texniki səhifələri var. Bu, öncədən gələn titul səhifəsidir, sonra ikinci səhifə, arxada olan, indi lenta deyirlər, amma əslində o texniki səhifədir, harada ki, işçi qrupu göstərilməlidir. Onların hamısı bizdə dünya standartlarına uyğundur, ISBN olmalıdır mütləq. Və ona görə də bizim özümüzün mətbəəmiz var. Bu, böyük bir üstünlüktür. Elə mən onu soracaqdım ki, bəzi nəşriyyatlar adı var, amma mətbəə yoxdur. Yox, bizdə hamısı bir yerdədir və mətbəəmiz də bizim çox böyük mətbəədir. Deyim sizə ki, bizim bir neçə dəfə xaricdən qonaqlarımız olub, biz tanış eləmişik onların nəşriyyatla da, mətbəyinlə də. Onlar valeh olublar bizdə olan avadanlığa, bizdə olan keyfiyyətə və s. Ona görə bizdə bütün kitablar, yəni çapı, nəşriyyata uyğun olmalıdır. Xaricdə kitab çap eləmişsiniz ki, belə bir təcrübə də var ki, mətnlər göndərilər xaricə, orada çap olunur və gəlib. Yox, mən elə gəlir ki, o nəşriyyatların özlərinin çap imkanları olmadığı üçün onlar xaricə üst tuturlar. Amma əslində, Azərbaycanda çox gözəl kitablar olur. Mən sizə adi bir nümunə gətirim ki, bu il bizim Nizami Gəncəvinin Xosrov və Şirin adlı bir kitabını biz illüstrasiyalı gözəl bir tərtibatda çap eləmişdik və o kitab Moskvada Grand Prix mükafatına layiq görüldü. Yəni, bu özü də bir yəqin ki, göstəricidir bizim nəşriyyat üçün və bizim poliqrafik imkanlar üçün. Poliqrafiyadan söz düşmüşkən, əvvəllər Azərbaycanda başda ayrıca bir peşə məktəbi vardı poliqrafiya ilə bağlı. Bilmirəm, ali məktəb var deyə yoxdur, amma Moskvada var, gedib orada oxuyub. Var idi, bizdə mütəxəssislər var. İndi mütəxəssislər deyirsiniz ki, bizdə mütəxəssislər var, nəşriyyatımızda mütəxəssislər işləyir, yüksək səviyyəli. Harada oxuyublar, harada təhsil alırlar? Bu məsələ nə yerdədir? Yəni, mütəxəssis çatışmazlığı var ya yoxdur? Poliqrafiya üzrə bizdə çox yüksək səviyyəli mütəxəssislər var, hansını ki, vaxtında Ulu Öndərimiz Heydar Əliyev göndərib, onlar Moskvada təhsil alıblar. Çünki o vaxt Azərbaycanda bu sahə üzrə ümumiyyətcə mütəxəssis yox idi və olanların da ali təhsili yox idi. Bizdə onlar poliqrafiyada, yəni mətbəədə çalışırlar.
əvəz olunmaz yəni işçilərdir, deyimsə ki, amma nəşriyyat sektorunda bu bir balaca fərqlidir. Çünki ayrıca yəni ixtisas alsa belə insanı redaktor olmağa öyrətmək biraz çətin məsələdir. Tamam. Və yaxud korrektor olmağa və yaxud dizayner olmağa. Bu bir balaca həm daxili aləm olmalıdır. Ən əsas səbəb deməli ən əsas olmalıdır insanın savadı və hər tərəfli savadı. Yəni bir yönümlü yox bu insan. Çünki kitablar cürbəcür olur. Bu texniki kitablar da var, ədəbiyyat var. Hansısa bir psixoloji ədəbiyyat var. Sahəv ədəbiyyat var, uşaq ədəbiyyatı var, lüğətlər var, ensiklopediyalar var. Bu hamısı fərqli-fərqli yəni sahələrdir, məzmunlu kitablardır. Ona görə də insan bu kitabı oxuyanda ondan ən azından bir anlayışı olmalıdır ki, başa düşsün ki, bu düzgünmü cümlədir və yaxud yox. Ona görə biz çox uzun müddət seçim eləmişik, bu kadrları yığmışıq, çoxunu özümüz hazırlamışıq. Yəni hal-hazırda bizdə çalışan işçilərdən çoxu orada öyrənib, oxuyub, hansısa bir istiqamətləndiriləndən sonra gəlib bu sahəyə çıxıb. Siz elə təxminən deyirsiniz, amma mən bir də diqqətə çıxarmaq istəyirəm. Məsələn, redaktor məsələsi. Nəşriyyatda da görürsünüz, bəzən ümumiyyətlə redaktor olmur. Yəni, mətni qəbul edirlər, mətni qəbul edirlər, çap edirlər. Yəni, bir mətbə funksiyasını oynayırlar bəzi nəşriyyatlar. O qurumlara... Amma siz deməyin ki, bizim redaktorumuz yoxdur. Yox, nə danışırsınız? Bizim kollektivdə, mən sizə deyim ki, baş redaktor var, baş redaktorun köməkçisi var, mavini var, ondan başqa 6 dənə redaktor var. Bunlardan rus dillisi var, Azərbaycan dillisi var, dizaynerlər var, səhifələyicilər var, texniki redaktor ayrıdır, texniki direktor ayrıdır. Yəni, kitabı çapa hazırlama tamam fərqli bir sahədir. Kitab redaktordan sonra mütləq korrektor oxumalıdır. Onları, düzəlişləri əlavə eləmək üçün yığa operatoru var, o ayrı bir iş görür. Tam hazırlanandan sonra maket hazırlanır. Bizdə yəni ki... Maketin üstündə formular tikilir, belə bir sənəddir. Hara ki, bütün o işçilərin hamısı gördüyü işə cavabdehlik daşıyırlar və hamısı sonra imza atırlar. Yalnız ondan sonra o kitab hazırlanır, çapa gedir. Yəni, bu elə bir hasan proses deyil. Ona görə bir də görürsən ki, gətirirlər kitabı və deyirlər ki, bu mən xahiş edirəm, bu üç günə çapdan çıxmalıdır. Nəzərə almırlar ki, mükəmməl bir iş görmək üçün, yaxşı bir kitabı ərsəyə gətirmək üçün mütləq zaman lazımdır. Seyir xanım, kitab gəlirli sahəyə çevrilirmi? Yox. Bilirəm, indi maliyyə seridir bunu. Yox, bilirsiniz, kitab elə bir şeydir ki, təbii ki, bu kitabı çap edirsən, lap verdin, indi maşallah çoxlu kitab mağazaları var, müraciət eləmək olur, istədiyin kitabı da tapa bilirsən. Amma kitab geç satılan bir şeydir. Ona görə o gəlir gətirə bilməz. Bu yalnız mən elə gəlir ki, ancaq ona belə üz tutulub ki, xalq oxusun, mariflənsin. Seyir xanım, ədəbi ilə bağlı, əlavə dəyər vericisi ilə bağlı, yəni kağızdan və bildiyim qədər kitabdan hər kisinə ədəbi tutulur. Götürülməsi ilə bağlı vaxtaşırı məsələlər qaldırılır. Siz bu fikri dəstəkləyirsinizmi? Mən o barədə bir şey deyə bilmərəm. Ona görə ki, sırf nəşriyyat işçisiyəm və nəşriyyata rəhbərliyə eləyirəm. Amma satışla məşğul olmadığım üçün bilirəm ki, ümumiyyətcə, mənə aid olan bir sektor deyil. Amma ədəbə təbii ki, olmalıdır. Hər bir şeyin əlavə... dəyər vergisi olduğu kimi yəqin ki, kitabınki də olmalıdır. Bəs nəşriyyatın özünün mağazası olsun, satışa bir nəzarətdə saxlasın və maraqlı olsun. Şərq qərbdə belə bir təcrübə varmı? Yox, düzü bizdə elə bir təcrübə yoxdur. Düzü bizim kitablarımızı bütün kitab mağazaları böyük məmuniyyətlə götürür, satır. Amma özümüz hələ ki, onu ayrıca bir mağaza şəklində eləyə bilməmişik. Bir sağlıq olsun, bəlkə nə vaxtsa bacardıq onu da. Seyir xanım, Şərq Qərbin axırıncı sizin oxuduğunuz, Şərq Qərbin nəşr elədiyi və sizin axırıncı dəfə oxuduğunuz hansı kitab var? O çox yaxşı sualdır əslində, amma ki, bu son zamanlar mən sizə deyim, işim həddindən artıq çox olduğu üçün mən ümumiyyətcə
Özüm riyaziyyatçıyam. Mexanika Riyaziyyat Fakültəsini bitirmişəm universitetin. Az qalı sual yaranır ki, bən nəşriyyata niyə gəlmisiniz bu sistemə? O da kitaba olduğu sevgi, həddindən artıq çoxdur mənim kitaba sevgi, münasibətim. O bizdə ailədən irəli gəlir. Bizim evimizdə ümumiyyətcə kitab kultu var idi. Yəni, atam mənim professor olub və ümumiyyətcə gözümüzü açandan bizim evdə hər şey kitabla bağlı olub. Ən çox qazet bizə gəlib, ən çox jurnal biz almışıq, ən çox kitab biz almışıq. Hara atam ezamiyyətə gedirdisə, oradan bizə kitab gətirirdi həmişə. Anam müəllim olub, əməkdar müəllim olub, o da son dəqiqələrinə kimi kitabı oxuyub. Qardaşlarım da, mən də, yəni ümumiyyətcə həmişə biz kitab oxumuşuq. Düzdür, mən universiteti təzə bitirəndə elmə getdim. Sonra elə oldu ki, həyat belə gətirdi ki, mən gəldim bu sahəyə və mən çox şadam ki, mən indi hal-hazırda bu kitablarla məşğulam və istədiyim kimi bu kitabları təqdim eləyə bilirəm. Bilirsiniz, mən hərdən deyirəm, işçilərinizə də deyirəm onu, müəlliflərə də deyirəm. Deyirəm ki, bax, siz düşünməyin ki, bu kitabı yazdınız, bir gün çap elədiniz, bundan da bitdi. Biz olmayanda da bu kitablar qalacaq. Kitab elə bir şeydir ki, həmişə qalır. Yəni, orada sizin adınız qalacaq. Bu işi elə görməlisiniz ki, 100 ildən sonra da sizin nəvəniz olsun, nəticəniz olsun, kimsə bu kitabı alıb baxanda deyəndə ki, bunu mənim... Məsəl üçün, qohumum, babam, nənəm, kimsə oxuyub və burada bunun adı, familiyası var, ondan utanmasın. Seyir xanım, qanrar verirsiniz mi? Bu sual da var. Təbii ki, indi elə bir kitablar olur ki, orada qanrar nəzərdə tutulur. Onsuz olmaz.